İsrailin Qəzzada Həmasa qarşı müharibəsi davam etdikcə Rəfah şəhərinə qarşı mümkün əməliyyatın qaçılmaz olduğuna dair işarələr artmağa başlayıb. 1 milyondan çox insan sığındığı Rəfah Qəzza zolağında İsrail ordusunun girmədiyi yeganə şəhərdir. Qəzzanın digər bölgələrini tərk etmək məcburiyyətində qalan 1 milyondan çox insan aylardır sığındığı şəhərə qarşı mümkün əməliyyat beynəlxalq ictimaiyyətdə narahatlığa səbəb olub. İsrail ordusu isə Rəfah əməliyyatı üçün hazırlıqların tamamlandığını və əməliyyatın tarixinin Nazirlər Kabineti tərəfindən müəyyən ediləcəyini hökumətə çatdırıb. Başnazir Benjamin Netanyahu'nun sözcüsü təqvimlə bağlı açıqlama verməyib. Sadəcə bir faktı qeyd edim ki, Nazirlər Kabineti Rəfahda və Qəzanın digər yerlərində Həmas batalyonlarının son qalıqlarının məhv edilməsini müzakirə etmək üçün iclas keçirib. Təcrübəsi odur ki, onlar təzyiq hiss edirlər. Pseudo barışdırıcı ifadələr işlədilməyə başlanılıb, ancaq biz təsir altına düşməyəcəyik. Dünyada heç kimin buna qadir olacağını düşünmürəm. Qeyd olunur ki, artıq İsrail ordusu onlarla tank və digər zirehli texnikanı Qəzza zolağı ilə cənub sərhədinə yerləşdirir. Rəfah şəhəri yaxınlığında yerləşən Kerem Şalom keçid məntəqəsində texnikanın hərəkəti müşahidə edilib. Bu arada Amerika Birləşmiş Ştatları da daxil olmaqla 18 ölkə Həmasın 200 gündən çoxdur girov saxladığı İsrail vətəndaşlarının dərhal və qeyd şərtsiz azadlığa buraxılması tələbi ilə ultimatum ünvanlayıblar. Daha əvvəl Həmas siyasi bürosunun üzvü Xəlil Əl-Hayyə deyib ki, İsrail 1967-ci il sərhədləri daxilində Fələstin dövlətinin yaradılmasına razılıq verərsə, Həmas silahı yerə qoyacaq. Ancaq İsrail buna qətiyyətlə qarşı çıxır. Qeyd edək ki, bölgədə vəziyyət ötən il oktyabrın 7-sindən gərginləşib. Həmasın İsrailə hücumu nəticəsində 1200-dən çox insan